Salam aleyküm dostlar, hər vaxtınız xeyir. Mən istədim bugün bir kiçik video dərs eləyim kitarada. Hansı mahnıyə? Sən ey uşaqlıq mahnısına. Çünki mənim özüm girdim YouTube'da. Baxdım, bir xeyli video baxdım, hamısına baxdım demək olar ki. Yəni ki, düz əməlli əsas nəqarət hissəsini düzgün yerinə yetirən adam tapmadım. Yəqin ki, siz də axtaranda görmüşsünüz ki, isim düzgün yerinə yetirmir. Ona görə istədim o nəqarət hissəsini sizə burada öyrədim akordlarını. Orada da bir 6 dənə akord var. Onu mənim şəxsən özüm tapdım. İstədim sizin üçün bir video eləyim. Yəqin ki, xeyirli olarsa başdan bir mahnının özünü ifa eləyim. Ondan sonra keçək akordların izahına. Nəğmə sustu dodaqlarda, dilə gəldi tüfənglər. Mənim atam uzaqlarda, cəbhələrdə bir əskər. Cəbhələrdə bir əskər, anamızın laylaları. Mermiler de bozuldu, arzuladı hiç baharı. İsteğimiz yaz oldu, isteğimiz yaz oldu. Seni uşaklık, sen bizden uzak düştün artık. Ya seni yerler apardı, soyuq əllər apardı. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Ya səni yerlər apardı, ya soyuq əllər apardı. Bax belə əziz dostlar, gəlin keçək akordların izahına. Mən elə birbaşa nəqarətini başa salacağım, çünki ilk akordları yəqin hamımıza aydındır. Özünüz də görmüşsünüz yəqin axtaranda, ya YouTube'da, ya Google'da axtaranda yəqin ki görmüşsünüz. Yəni ilk akordları bu Hasan. Nəqarətin akordları biraz çətindir deyə onu hamı yerinə yetirib videoda başa salmayıb. Gəlin keçək elə birbaşa nəqarətinə. Səni uşaqlıq, bu D-M akordudur. Bundan sonra gəlir Y akordu. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Sonra gəlir C akordu. Ya C akordunu belə də eləyə bilərsiniz. Belə də eləyə bilərsiniz. Belə görünmürsə. Bu 1, bu 2, bir də bu 3. Yəni bu boşda qalır. Yəni belə. Eyni səs çıxır. Deməli, D akordu, E akordu, C akordu. Ondan sonra gəlir belə bir akord. Yəni, ikinci ladı sıxırıq, elə bil, ikinci ladda sıxırıq barmağımızı. Sonra, üçüncüsündə ikinci tel, dördüncüsündə isə dördüncü tel. Yəni, belə bil. Sonra, ondan sonra gəlir F akord. Sonra bunu beləlicə yerini dəyişdiririk 4-cüyə. Sonra belə bir akord. Sonra yenə AM akordu. Yəni ki, bu nəqarətinin akordlarıdır. Ola bilər, indi birinci dəfədən başa düşməyəsiniz. Yəni, təzə başlayanlara müraciətimdir. Yəni, videoya baxın. Videoya 2 dəvə, 3 dəvə baxandan sonra hər şey aydın olacaq. Yaxşı dostlar, bu belə. Çalışacağım yenə mahnılardan izahları
YouTube'a koyun video şeklinde. Sağ olun, salamat kalın.